Səhnəyə isə sevimli müğənnimiz Baloğlan Əşrəfovu dəvət edirik. Mənim bu akşam sizin karşınızda çıxışım her dəfəki kimi canlı olacaq və mən sizin üçün anam mənim mahnısını, mənim əziz dostum, əziz sirdaşım, qardaşım Vüqar Əhmədin sözlərinə yazılmış bu mahnını bəstəkarı Rauf Məmmədov və canlı şəkildə sizin üçün oxuyuram. Anacan bilirəm bütün həyatda anamın bağlıdır evlada canı Hamının borcudur saxlasın yadda baladır anan iliyi qanı Məramın niyyətin qulaqdan durur Vüqarın sarsılmaz dağlar durur Qolumun qüdrəti, gözümün nuru, şərəfim, şöhrətim, şanım sanana, sən mən yaşadan canım sanana, qurban olum sana. Başımı yəyən tacısan, deyim demək. Başımı Şahlığım darda köməyim gündüzlər gündüzlər günəşdən payım sanana gecələr uzmayım sanana canım sanana körpənə anlayır var ya yoxu körpənə bağlanıb ömrünün çoxu bəzən bir gecənin yuxusuzluğu əvəz ola bilməz dünya malına Təmənda bilməyən sən sanana, qurban olum sana. Kim deyər sevməyir hər naxələf evladı yana? Ooo, necə sevməyir ki, çəkir min əzabı da. Dokuz ay zülmü qaranlıqda yedirlər balanı, Gətirər qüssə kədər qəm gecə gündüz zamanı. Əzabla həyata bəxş edər evladı yana Kim deyər, kim deyər Sevməyib hər nəfələf evladı yana Yatmay, hazır edin Sübhən qədər çay, gecələr, çay, gecələr Körpə olun, gömləqələr say gedər
gece vay vay gece. Gezdiler çin üstte bu büyük ağlı yalak. Kim diyer, kim diyer sevmeyi her nafile fevlağı yalak. Ana nece saftı mükeddesli, dünyadan yakın kesti. Ay bu garburca nefesi besti anamın benim. Deryadaki dağ sananım, cennet mekan bak sananım. Ne kadar ki sağ sananım, bile ben bulunam. Anam benim, canım benim, anam benim. Canım benim, gözüm benim, çok sevinir anam.